Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda və dünyada yaxın zamanlarda doların kursunun aşağı düşməsi ilə bağlı iddialardan danışarkən deyib. Ekspert bildirib ki, hazırda dünyada iqtisadi, siyasi və hərbi gərginlik var. Bizim valyuta ehtiyatlarımız əsasən dollarladır. Çünki əsas qazanc mənbəyimiz neftdir, neft isə dollarla satılır. Düzdür, dollar ehtiyatımız hazırda çoxdur. Yəni Azərbaycanın 50 milyard dollara yaxın valyuta ehtiyatı var, biz həmin valyuta ehtiyatını xərcləməyə başlasaq, dollar ucuzlaşa və manat kəskin bahalaşa bilər. Lakin hökumət bunu heç vaxt etməz. Çünki bu ehtiyatlar gələcək üçün saxlanılır. Yəni ölkəmizdəki neft əvvəl-axır bitəcək və gəlir azalacaq. Qeyd edək ki, yaxın zamanlarda Azərbaycanda və dünyada dolların kursunun aşağı düşəcəyi barəsində iddialar yayılıb.